1999-cu ildə Amerikada 3 kongresmen, onların deməli bu Heydər Əliyevlə bağlı təbliğat aparanda sonra məlum oldu ki, onlar pul alıblar. Büdcədən gedir, belə baxanda Azərbaycan vətəndaşlarının, yəni xalqın cibindən gedir, bilavasitə, qanuni yolla. $600,000 in bribes from an Azerbaijan energy company. Salam, bir neçə gün əvvəl ABŞ-da federal müstəntiqlər Nümayəndələr Palatasının Texasdan olan üzvü Henry Cuellar və xanımını Azərbaycana məxsus neft-qaz şirkətindən $600,000 rüşvət almaqda ittiham ediblər. Azərbaycan hökumətinin qərbli deputatlara rüşvət verməsi fərqli zamanlarda bir neçə dəfə mətbuatda ifşa olunub. Hakimiyyətin xarici ölkələrdə diaspora təşkilatları, lobbiçilik qeyhətləri olduğu halda nə üçün əcnəbi səlahiyyətlilərə lobbiçilik üçün böyük maliyyələr verilir və bu vəsaitlərin mənbəyi hansı sandıqdır? U.S. Congressman Henry Cuellar of South Texas walked out of the federal courthouse after posting bond. So the Cuellars are facing conspiracy and bribery charges. The DOJ says they accepted nearly $600,000 in bribes from a bank in Mexico and an energy company. Across Texas, Congressman Henry Cuellar and his wife Imelda face federal charges for bribery and money laundering. Bu ilin əvvəlində Münhen Prokurorluğu Almanya Parlamenti, yəni Bundestagın 2 keçmiş deputatına qarşı korrupsiya ittihamları ilə irəli sürdü. Prokurorluq Eduard Lintneri və Axel Fischeri Azərbaycandan milyon avrolar dəyərində rüşvət almaqda ittiham edib. Fischer Azərbaycandan aldığı ödənişlərin qarşılığı olaraq 2016-cı ilin yanvarında Azərbaycan-Ermənistan arasında baş verən qarşıdurmada Azərbaycanın lehinə səs verməyi də ittiham olunur. Avropa Şurasının İtaliyadan olan üzvü Luca Valonte Azərbaycanla bağlı çıxarıla biləcək mühüm qərarın qarşısını kəsmək üçün 2 milyon avro pul almışdı və 2020-ci ildə Milan məhkəməsinin hökmü ilə 4 il müddətinə həbs edilmişdi. Azərbaycandan rüşvət almaqda ittiham edilən digər Almanyalı deputat isə Karin Strenz olub. 2015-ci ildə Strenz Avropa Şurasının yeganə Alman üzvü olub ki, Azərbaycanda siyasi məhbusların azadlığa buraxılması tələbinin əleyhinə səs verib. Mövqelərini gücləndirmək üçün, məsələn, deyərim ki, ABŞ-da administrasiyayla problem var, amma bir çox məsələlər, məsələn, sanksiyanın elan edilib-edilməməsi məsələsini, məsələn, bilavasitə kongres bunun qərarını verir, ondan sonra administrasiya gedir. Administrasiyada problemlər varsa, çalışırlar kongresdə bu məsələləri həll etsinlər ki, kongres səviyyəsində bu mövzu həll olunsun və gəlib administrasiyaya çıxmasın. Məsələn, bu ABŞ-la bağlıdır. Ondan əvvəl, məsələn, AŞPA-da bildiyiniz kimi, hətta bu məsələlər gündəmə də gəldi, hətta faktlar çıxdı ortaya. Sonra İtaliyada bir neçə başqa Avropa ölkələrində bunlarla bağlı məhkəmələr də quruldu ki, Azərbaycan iqtidarı AŞPA-da olan deputatları satın alıbdır və yaxud AŞPA-dan olan Azərbaycana gələn, Azərbaycanla bağlı çalışan bu monitoring qrupunun rəhbərlərini və yaxud üzvlərini satın alırdı. Bu yalnız AŞPA-ya, yaxud Avropa ölkələrinə və yaxud ABŞ-a aiddir. Başqa ölkələrdə də böyük ehtimal eyni fəaliyyəti göstərirlər. Rüşvətlə yəni adam alırlar və öz problemlərini, işlərini həll etməyə bununla çalışırlar. Qərb siyasi xadimlərinin rüşvətlə ələ alınmasında ikinci tərəf də rüşvəti verənlərdir. Məsələn, elə qərb mətbuatında böyük rüşvət qalmaqalı kimi tirajlanan kürü diplomatiyasında rüşvəti verən azərbaycanlı deputatlar göstərilirdi. Amma bu azərbaycanlı deputatlarla bağlı qərbin atdığı bir addım da gözə dəymədi. Bu qalmaqaldan sonra da eyni deputatlar AŞPA-ya gedib gəlməyə davam etdilər. Bunların məsələsi açılmışdı, faktlar ortaya çıxmışdı. Hətta bayaq dediyim kimi məhkəmələr qurulmuşdu Avropanın özündə, yəni öz deputatlarını və digərlərini orada mühakimə etdilər öz daxillərində. Amma Səməd Seyidi bundan sonra da bizim missiyanın rəhbəri idi. Amma halbuki mən hesab eləyəm ki, onu ümumiyyətlə persona non grata elan edib, yəni bu şəkildə Azərbaycan tərəfində deməlidirlər ki, əgər hansısa bir nümayəndə heyəti olacaqsa Azərbaycandan, onun tərkibində bu şəxs ola bilməz. Bu şəxs olsa, yəni ayağınızı basa bilməyəcəksiniz AŞPA-ya. Yəni bura gəlin.
dəfələrlə deyirlər ki, seçkilər saxtalaşdırılır, insan hüquqları pozulur, nə bilim, müxalifətin fəaliyyət göstərmək imkanları yoxdur ölkədə, siyasi məhbuslar var, repressiyalar həyata keçirilir. Dəfələrlə bunu deyirlər, amma buna baxmayaraq neçə illərdir ki, Azərbaycan Avropa Şurasının üzvüdür və bizim nümayəndə heyətimizdə AŞPA-nın sessiyalarında iştirak edirlər və onların da üzvlüyünü, yaxud səs vermə hüququnu dondurmurlar, bununla bağlı qərar verilir. Ən son indi qərar verildi bu qış sessiyasında. Siyasi şərhçi Arif Yunus deyir ki, Azərbaycan hakimiyyəti xaricdəki diaspora və lobbiçil təşkilatlarına böyük vəsait ayırsa da, bu qurumlar ancaq İlham Əliyev və Mehriban Əliyevanı tərifləməklə məşğuldular. Azərbaycan Respublikasının Prezidenti Ali Başkomandan İlham Əliyev bugün Brüsselə səfər edib. Ali Başkomandanı Belçika paytaxtında Avropada yaşayan çoxsaylı Azərbaycanlı vətənpərvər qarşılayıb. Əllərində ingilis, fransız və digər dillərdə müxtəlif plakatlar tutmuş azərbaycanlılar Prezident İlham Əliyevə dəstək şüarları səsləndiriblər. Burada bizim soydaşlarımız, onlar pulları alıb çıxırlar oradan. Bunlar üçün biznesdir. Heç kim tutalım ki, burada Avropada Azərbaycanın bu, mən deyirəm, bu kim hakimiyyətə çalışır, hakimiyyət kimi dəvət edir. Onlar aktiv deyirlər, nə mətbuatda, nə çıxış etmirlər. Yəni bu sıfırdır. Ona görə buradakı tək burada yox, Avropada əlbəttə bütün dünyada, o cümlədən Amerikada bu lobbiçiliklə bağlı bizimkilər hələ Heydər Əliyev dövründə hələ o vaxt başladılar. Səsəçiləri, deməli, onlara rüşvət verib pul təklif edirdilər ki, bəs onlar da deməli hakimiyyəti tərifləsinlər. Hakimiyyəti xeyrinə hər hansı bir işləri aparsınlar. Mənim yadımdadır, misal üçün 99-cu ildə bax, Amerikada 3 kongresmen, onların deməli bu Heydər Əliyevlə bağlı təbliğat aparırlar, sonra məlum oldu ki, onlar pul alıblar. Arif Yunus deyir ki, Azərbaycan hakimiyyətinin xaricdəki siyasi xadimlərə verdiyi rüşvət 15 milyon dollardan çoxdur. Avropa siyasətçilərinə ilk növbədə Avropa parlamentinin deməli deputatlara, bir də AŞPA-da pulları verirlər. Onlar illər boyu Azərbaycanda o həm seçkilərlə bağlı səhtəkarlığa göz yumublar. Ya da tutalım ki, biz dəfələrlə deyirdik ki, Azərbaycanda insan haqlarla bağlı xeyli problemlər var, siyasi məhbuslar var, işgəncələrlə bağlı dəfələrlə konkret mənim yoldaşım Leyla Yunus, o Sülhbə Demokrati İnstitutunun adından dəfələrə konkret materialları göndərirdi. İstər Nardaran işi ilə bağlı, sonra Tərtər, Gəncə, digər məsələlərlə bağlı konkret faktları. Amma gördük ki, bəzi siyasətçilər, bəzi deputatlar deyirdilər ki, yox, bu bir yalandır, bu belə deyil. Bəs siyasi xadimlərə verilən rüşvətin mənbəyi haradır? Azər Qasımlı hesab edir ki, bu pulun da mənbəyi elə rüşvət və korrupsiyadır. Azərbaycanın daxilindən çıxan pullardır. Bir çox halda bunu rəsmiləşdirirlər. Məsələn, bugün bir çox siyasi partiyaya verilən pullar rəsmiləşdirilmiş şəkildə verilir. Məsələn, parlament seçkiləri saxtalaşdırılır. Müəllimlərin, nə bilim, digər şəxslərin əli ilə, polisin iştirakı ilə və s. yəni komissiyalar vasitəsilə. Sonra həmin o şəxs yaxud partiya sədri parlamentdə düşür. Sonra parlamentdə düşdüyünə görə, qanunvericiliyə görə o ildə hansısa bir məqlətdə dövlətdən pul alır. Haradasa deyəm ki, bir nəfərə 300 min manata qədər pul verilir. Məsələn, iki deputatın varsa, haradasa onun məbləği, yəni 300 mindən daha çox olur, 500-600 minə qədər gəlib çıxır. Yəni bunu da rəsmiləşdirilmiş şəkildə, yəni büdcədən gedir, belə baxanda Azərbaycan vətəndaşlarının, yəni xalqın cibindən gedir, bilavasitə, qanuni yoluna. Amma elələri də var ki, bunu qeyri-qanuni olaraq həyata keçirirlər. Məsələn, elə deyəlim ki, xaricdə ələ aldıqları şəxsləri qeyri-qanuni olaraq. Məsələn, bir neçə hakimiyyətə bağlı olan iş adamları var. Məsələn, biri ilə Feyziyev, Londonda onun mülkləri çıxdı. Məsələn, onun boynuna qoyurlar ki, sözün elə
əsl mənasındakı bu qədər pul qazanmışsan, sən öz pulundan filan qədər verməlisən. Hansısa offshore şirkətlərdən yaxud hesablardan o pul həmin o şəxslərə, deputatlara, nə bilim, Avropada olan deputatlara, ABŞ-da olan kongresmenlərə və digərlərinə ötürülür. Və yaxud da mən fikirləşirəm ki, hansısa bir formada Heydər Əliyev fondu vasitəsilə bunu edirlər.